Ruh şad olsun. Və bu kimi hekayələr çoxdur Əli mənim kitabımda və o qəhrəmanlardan biri də Batyadır. Batya Bəndəliyev. Batyanı biraz xatırlayaq, hə? Hə, Batya. Və hal-hazırda da həyatdadır. Hə, Sumqətdə yaşayır. Mənim varlığımdan xəbəri yoxdur, çünki neçə il keçib. Heç bilmir ki, doğrudan. Hə. Hələ o kitabda da məlumatı yoxdur onun. Yox, kitabda da məlumatı yoxdur heç. Sadəcə bilirsən o Səmədovun bir gözəl sözü var. Digərsin hər nəyim vardır, deyilən söz yadigar. Evet. Bəlkə heç kim Batya Bəndəliyevi görərlər, sinəsi orden medalla doludur, bir ayaqlı koltuq ağaclarında. Evet. Mən orada ona bir şey yazmışdım. İcazə verin, öz şifahi qalxımdan özüm istifadə edeyim. Buyurun. Hə, Batya Bəndəliyev, deməli dediyim kimi də komandir rota dedi ki, ştaba şey lazımdır, növbətçi lazımdır. Biz də Kərimbəli kəndindəyik. Aha. Hə, ştaba nə qədər? Hə, kitaba mən də gəldim, rusca pis bilmirəm. Baxmayaq ki, rusca oxumamışam. Hə. Getdim və orada elə bir məlumatlar gəlir, batalyonlardan gəlir. Bütün hamısını qeyd edirsən, çatdırırsan. Rus dili idi kombirikdə. Briqada variantı idi. Hə. Sonra bir gördüm, qaz 66 dayandı. Çox qəribə bir səhnədir. Onu gözünlə görəsiniz. Ağaclar düşür, bir ağac düşür. Qapı açılır, ağac düşür. Hələ ağac görünür. Ağac düşür yerə. Sonra ayaq yoxdur. Nəsə gəlir, bədənin bir parçası görünür. Sonra bu biri ayağa söykənir, bu biri ağacı salır və ikinci ağacı düzəldir, nə zülmlə düşür, özü heç kimi də qoymadı. Mən gəldim, Batya deyək, xoş gördük Batya, xoş gəlmişsin cənab polkovnik. Dedi, komandir buradadır, dedi, get deyən Batya gəlib. Mən də gəldim, şeylədim. Ona təbii ki, onu tanıyırlar. Tam tanıyırlar, Batya tanımamırlar. Deməli, 93-cü ildə Gəncədə bastırılan miniyə ayağını qoyub düşüb orada, müharibəni keçən adam. Qubadda da nə qədər erməni tankı, Laçında nə qədər erməni tankı partladı. Sonra bir şey var, mən qeyd eləməmişəm. O Firəd Asifdə qərargah rəisi olub, rəhmətli milli qəhrəman Firəd Asifdə milli qəhrəman olub. İndi bax, haçansa bir onun haqqında veriş hazırlarsınız, bir qeyd edeyim. Mən istərdim onun haqqında veriş etsin. Hə, özü isə tam ətraflı danışır. Mən də kombirikə gəldim, təzim elədim ki, Sultan Bəndəliyev gəlib, polkovnik leytenant. Bu da mənim dalımcan çıxdı, mən gəldi, qucaqlaşdılar. Nəsə, mən də qulluq edirəm, gətirəm, nə sayısı, nəsə. Dedi ki, hə, Batya, uşaqlar tapşırıram, sənə hər nə var, yola salarlar da Rusca. Dedi, mən gəlməmişəm ki, getməyə. Getmək üçün gəlməmişəm. Mən getmək üçün gəlməmişəm. Mən vuruşacam. Rusca qayıtdı ki. Bu vətən mənim vətənim. Yox, dedi ki, sən vətən sən hər şey eləyib, bu vətən sən lazım deyilsən. Bu vətən mənə lazımdır. Dedi. Qışqıra dedi, tüklərim, kombirgədə rodna minə nuşna. Rodna minə nuşna. Rodna minə nuşna. Siz, elə şeylər var ki, o sözlə, ifadə etmək mümkün. Görəsəni gəl yaşayasan, sonra ona şeir yazacaqdım. Elə bir deyir ki, 20 il sonra bu yazını yazdım. O vaxtdan özümə söz vermişdim, Batya barədə nəsə yazacağam. Evet. Elə bir şeir olmalıydı, şəhid ayaq. Və yoxsa təqribən belə olmadı. Biz Batyanın şəhid ayağını tapıb, Azərbaycan bayrağını ona bağlayıb Şuşada sancacaqdıq. Yadımda qalan bir bəndi belədir. Talihinə qəm düşənim, bədənimdən gen düşənim, durum yoluna düşənim, yol böyüdür. Şəhid ayaq, şəhid ayaq. Canlı, canının parçalarını sevə-sevə vətənə təmənnasız fəda edənlərin hamısının qarşısında baş əyirəm. Canlı, canının parçalarını sevə-sevə vətənə təmənnasız fəda edənlərin hamısının qarşısında baş əyirəm. Şəhid ayaq, şəhid ayaq. Mən çox sağ olun bu hekayəyə görə. Çünki burada elə onun şəhid ayağının tapılıb bayrağa bükülüb asılması vətən torpağından bu böyük bir ifadədir və bunu ancaq bunu belə ifadə etmək olardı ki, o təsir yükünü hiss edəsiniz.